Salam, hər vaxtınız xeyir olsun, hörmətli. Futbol azarkeşləri bugün U13 Ligasında Modern Binə U13 Ligasının sonuncu oyunu. Keçirli komandaların heyətləri ilə dərhal sizi tanış edirəm. İlk öncə qonaq komanda Binə. Qapıda 1 Fərhad Həsənli, 7 Tofiq Abdullayev, 10 Kapitan Nazim Nağı, 11 Hüseyin Hüseynov, 14 Mirmehdi Sultanlı, 9 Murad İzzətli, 5 Əli Babayev, 19 Sədullah Əlizadə, 99 komandanın yeni transferi Amin Mərdənzadə. Baş məhçi hamımızın yaxşı tanıdığı Məmməd Əli Ağatalıboğdur. Modelində 12 Yusif İbrahimli, 81 Rafael Novruzadə, 7 Xəlil İbrahim, 9 Rəsul Kərimli, 14 İbrahim Abuşov, 18 Arasan İrhan, 15 Aydın Qaziyev, 5 Tofiq İsmailov, 99 Səlcuq Xəlilli. Baş məhçi Sabit Əliyev. Standart vəziyyətdən binərlər topu oyuna daxil edəcək. Görüşün hakimlərinlə də sizi tanış edəcəm. Gəlin bu hücuma baxaq, içəriyə doğru ötürmə etməyə çalışır. Bir qarışıq bir vəziyyət var qapıya. Zərbə və hesab açılır. Amin Mərdənzadə topu başla qapıdan keçirir və erkən gol vurulur. Binənin 99 nömrəli futbolçusu Amin Mərdənzadə və PlayStation sayağı gol sevinci yaşayırlar. Vurulan bu golun təkrarı bir daha bizlərə təqdim olunur. Və ötürmə başla, dəqiq zərbə. Hakimlərlə sizi tanış edirəm. Xəlil Xəlilov və Mələk Tükayevədir. Onlara da hakimlik kariyerlarında uğurlar arzu edirəm. Amin uzaq məsafədə qapıya zərbə və top qapının yanından keçir. Olduqca qüvvətli zərbə indirmişdi. Xəlil İbrahim, Tofiq sağ cinahdan sürət hesabına elə Adaş Tofiq'i keçdi, çəriyə doğru ötürmə, qapıya zərbə və Murad azacıq dəqiqliyi çatmadı bu episodu, top sinə dəyərək meydanı tərk etmişdi. Amin Mərdənzadə. Amin uzaqdan qapıya zərbə, qapçı Yusif. Hücum devam edir. Tofiq Aminlə oynayır. Yox. Qapıya zərbə, bu Sədullah Əlizadə idi. Sol ayağı ilə. Outdan Binə futbolçuları topu oyuna daxil edir. Amin. Mərkəz istiqamətinə edilmiş ötürmə idi. Sədullah Əlizadə, Sədullah iti bucaq altından qapıya zərbə vurmağa çalışırdı ama qapçı Yusif İbrahimli topu tutur və qüvvətli zərbə ilə də irəli vurur. Modern futbolçulara bərabərlik qolunu axtarışlarını davam etdirirlər. Altdan top meydana tərk edir. Aydın Qaziyev topu oyuna daxil edəcək. Daha bir out atışını modelin yerini yetirdi. Və beləliklə ilk hissə başa çatır, qısa fasiliyə ayrılır. Bir daha vaxtınız xeyir olsun, hörmətli. Futbol azarkeşləri Modern Binə görüşünün ikinci səsi sizlərə təqdim olunur. İlk hissədən sonra ilə mərkəzdən başlayan oyuncumuz Aminin qolu ilə Binə hesabda öndədir. Ümid edirik ki, ikinci hissədə daha maraqlı futbolun şahidi olacaq. Sədulladan Allahca hərəkətə qapıya zərbə, qapçı yaxşı oynayır, daha bir zərbə. Qapçıyla hörmətli futbol azarkeşləri, qeyd edim ki, bu oyun sizlərə Azərbaycan Futbol Federasiyasının dəstəyi ilə təqdim olunur. Tofiq sağ cinahdan içəriyə daxil ol. Tofiq yerlə ötürmə və Səid Əli ikinci topu qapıdan keçirir və Binə üstünlüyünü iki topa çatdırır.
Bir dənə futbolçuları təzyiqi bir qədər artırmağa davam edirlər. Tofiq Abdullayev, Tofiq daha bir yer ötürmə. Aminin qapıya zərbəsi Yusif. Daha bir zərbə vurmağa qapıdan. Və bu da üçüncü gol Tofiq. Fərqi 3 topa çatdırır. Tofiq Abdullayev. Outdan. Binənlər növbəti hücumlarını qurmağa çalışırlar. Yenidən sağ cinaha doğrultmə və uğursuz bir toxunuş istənilən futbolçunun başına gələ biləcək. Zərbə mövqe idarə etdiyi oyunlardan sonra Nerpatalova yaxınlaşmaq lazımdır. Rəsədəri sakit etmək üçün. 4-0 binə hesabda öndədir. Əsəb xəstəsi edib insanın baxını yerləşir. Bir növrənin həstəxanaya. Qapı istiqamətindən qapçı Yusif. Rəsul Kərimli topu saxlaya bilir qarşısında. Bir rəqib var, rəqibini keçdi. Rəsul qapıya zərbə, top qapının yanından keçir. Toru çöldən silkələyir. İrəliyə daha bir oturma. Amin Mərdanzadə sürəti hesabına rəqibini geriyə qoydu. İçəriyə doğru ötürmə. Qapı istiqamətinin daha bir zərbə. Murad İzzətli Amin ötürməsindən sonra topu qapıdan keçirir. Cavidan Nəzərli sonradan meydançıya daxil oldu. İrəliyə doğru ötürmə, yenidən Amin istiqamətinə. Amin bugün meydanın ən yaxşı oyuncularından biridir. Və qapçı İbrahim, Yusif İbrahimli topu dərhal da irəli vurur. Modelin hücumu yarım çıxalır. Daha bir ötürmə, Amin Mərdanzadə, Amin. Amin rəqibini keçdi, ötürmə və bu da 6-cı gol. Sədullah. Əlizadə Sədullah. Fərqi 6 topa çatdırır. Muradın ötürməsi idi. Amin də bu epizodda yaxşı oynamışdı. Mərkəzdən modelin topu oyuna daxil edir. Modernə növbəti oyunlarda uğurlar arzu edirik. Binəni isə qələbə münasibəti ilə təbrik edirik. Daha bir binə hücumu izləyə bilərik. Və beləliklə görüş başa çatır. Meydanın ən yaxşı futbolçu rubrikasına gəldikdə isə bu binənin 99 nömrəli futbolçusu Amin Mərdanzadədir. Bizə ayrılmış vaxt burada başa çatır. Sağ olun, gələn görüşlərə dək.